Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondu, Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyi, Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatı Heydər Əliyev adına Gənclər Birliyinin təşkilatçılığı ilə Muxtar Respublikanın ictimai-siyasi həyatında və yaradıcılıq sahəsində fərqlənən istedadlı yeniyetmə və gənclərin mükafatlandırma mərasimi keçirilib. Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatı Heydər Əliyev adına Gənclər Birliyinin sədri Azad Cabbarov çıxış edərək qeyd edib ki, tədbirin 14 iyul tarixində keçirilməsi xüsusi əhəmiyyət kəsb edir. Məhz 1969-cu ilin bu günündə Ulu Öndər Azərbaycanda siyasi hakimiyyətə gəlib. Bununla da ölkəmizdə digər sahələrin inkişafı ilə yanaşı dövlət gənclər siyasətinin də əsası qoyulub. Vurğulanıb ki, Ulu Öndərin bu sahədə apardığı məqsədyönlü siyasətin nəticəsində Azərbaycan gəncləri dünyanın müxtəlif ölkələrinə təhsil almağa göndərilir, dövlət idarəçiliyində irəli çəkilirdi. Bu gün də ölkəmizdə gənclər siyasəti dövlət başçısı tərəfindən uğurla davam etdirilir. Nazir həmçinin qeyd edib ki, aparılan siyasətin bir istiqamətini də idman sahəsi təşkil edir. Ölkə gəncləri idmana yaradılan şəraitdən düzgün və səmərəli istifadə edərək bu sahədə uğurlarını ilbəil artırırlar. Ötən ay ölkəmizdə keçirilən Bakı 2015 ilk Avropa oyunlarında qazanılan nəticələr deyilənlərə bariz nümunədir. Ölkə gənclərinin bu mötəbər turnirdə 21 qızıl, 15 gümüş və 20 bürünc medal qazanması hər birimizə qürurlu anlar yaşatdı. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun icraçı direktoru Məmməd Babayev bildirib ki, bu gün Muxtar Respublikada dövlət gənclər siyasəti uğurla və ardıcıllıqla həyata keçirilir. Gənclərə yaradılan şərait imkan verir ki, onlar çalışdıqları sahədə nailiyyətlər qazansınlar. Elə bugünkü tədbirdə iştirak edənlər də məhz fəaliyyət göstərdikləri sahələrdə fərqlənən gənclərdir. Sonra müxtəlif sahələrdə çalışan və yaradıcılıqla məşğul olan ictimaiyyətçi gənclərin mükafatlandırılması mərasimi olub. Gənclərin mükafatlandırılmasından sonra tədbir çay süfrəsi arxasında geniş konsert proqramı ilə davam edib. Tədbirdə Naxçıvan Dövlət Filarmoniyasının solistləri və əskərlərimiz tərəfindən səslənən musiqi nömrələri maraqla qarşılanıb. Mükafatlandırılan gənclər fəaliyyətlərinə verilən qiymətə görə minnətdarlıqlarını bildiriblər. Təbii ki, belə bir mötəbər gündə həm sizin mükafatlar sırasında yer almaq olduğunuzda sevindirici və qürur vericidir. Nümunəvi gənc jurnalist kimi mənim əməyimi qiymətləndirdilər. Hər halda hər birinə təşəkkür edirəm, təşkilatçılara təbii ki. Ümumiyyətlə deyə bilərəm ki, yəni, artıq bütünlə yaxın ki, jurnalistika sahəsində çalışıram və deyə bilərəm ki, Muxtar Respublikamızda kütləvi informasiya vasitələrinin belə deyək, inkişafı üçün geniş imkanlar açılıb. Naxçıvanda fəal gənclər qiymətləndirilir və həvəsləndirilir ki, bu da onların gələcək fəaliyyətində yeni istiqamətlər açır. Gənc alim kimi mükafatlandırılmağım bu bizim üçün həm sevindiricidir, həm də bizim qarşımızda yeni vəzifələr, yeni məqsədlər qoyur. Məqsədyönlü siyasətin bugün bariz nümunəsidir ki, biz gənclər qiymətləndirilirik, biz gənclərin bir hərbi qulluqçu olaraq istər fərqli qurumlarda, istər hərbi qulluqçu, istər digər təşkilatlardakı gənclər qiymətləndirilir, onların əməyi dəyərləndirilir. Biz gənclər olaraq çox sevinirik. Muxtar Rzazadə, Atabəy Səyyad, Azər Həsənov, Xəbərlər.